Cənab prezidentin fərmanından sonra sənədsiz tikililərin qeydiyyata alınması ilə bağlı rayon icra hakimiyyətlərində komissiya təşkil olunub. Bu sözləri Nəsimin rayon bələdiyyə sədri Nazim Qaraxanov ictimai televiziyada yayınlanan sabahı saxlamayaraq verilişində söyləyib. Bələdiyyə sədri rayonların ərazisində sənədsiz evlərlə bağlı artıq sayım işlərinin başlandığını deyir. Stat: Komissiya intensiv iş aparır. Hazırda Nəsimin rayonu ərazisində sənədsiz evlərlə bağlı ölçmə işləri aparılır. Bu kifayət qədər fiziki əmək tələb edir. 500 minə yaxın sənədsiz tikili var. Bu tikililərin böyük hissəsi Bakı şəhərinin payına düşür. Papanin Xutor kimi adlanan ərazilərdə, həmçinin Nəsimin bazarı ətrafında xeyli sayda sənədsiz ev var. Statın sonu.